Rusya qüvvələri Ukraynanın Xerson vilayətini kəndlərini atəşə tutub. Nəticədə bir qadın yaralanıb. Bu barədə Xerson vilayət dövlət administrasiyasının rəhbəri Oleksandr Prokudin Telegram kanalında məlumat verib. Rusiya aviasiyası Kızılmızı məhv etməyə davam edir. İdarə olunan bombaların 5 zərbəsi qeydə alınıb. Zərbə nəticəsində qaz xəttinə ziyan dəyib. Yerli sakinlərin təxminən 7 evi zədələnib. Onlardan 3-ü tamamilə dağılıb. Dinc sakinlər zərər görməyib. Həmçinin Yantarni kəndi yaxınlığında Rusiya artilleriyası zərbə endirib. Nəticədə 62 yaşlı qadın yaralanıb deyə Xerson vilayət dövlət administrasiyasının rəhbəri Oleksandr Prokudin bildirib.